Diqqət etmisinizsə, Azərbaycanda qiymət artımları ilə bağlı qərarlar qəbul ediləndə istər Tarif Şurası, istər digər rəsmi şəxslər bu qiymət artımlarını əsaslandırmaq üçün istifadə etdikləri arqumentlərdən biri bu olur ki, son illərdə Azərbaycanda orta aylıq əmək haqqı miqdarında müəyyən bir artım baş verib və buna görə də insanlar qiymət artımlarını bir o qədər də hiss etməyəcəklər. Amma burada diqqətdən qaçan bir məqam var. Məsələn, rəsmi statistikaya görə Azərbaycanda iqtisadi fəal əhalinin təxminən 30%-i muzdla işləyir, yəni aylıq maaş alır. Halbuki istər inkişaf etmiş ölkələrdə, istərsə də elə keçmiş Sovet respublikalarının əksəriyyətində bu göstərici 70-80%-ə bərabərdir. Azərbaycanda insanların aldıqları əmək haqqının ümumdaxili məhsula nisbəti də bir o qədər yüksək deyil. Azərbaycanda bu rəqəm 20%-dən də aşağıdır. Amma dünyanın bir çox ölkəsində hansı ki, yaxşı iqtisadi göstəricilərə malikdir, bu rəqəm 50% ətrafındadır. Və yenə rəsmi statistikaya görə Azərbaycanda əmək gəlirləri ev təsərrüfatlarının, yəni ailələrin gəlirlərinin təxminən 30%-ni təşkil edir və ev təsərrüfatlarının gəlirlərinin 70%-i qeyri-əmək gəlirləridir. Amma belə olan halda biz nə edirik? Hər 10 nəfərdən 3-ünün əmək haqqısındakı müəyyən artımı biz bütün ölkəyə tətbiq etdiyimiz qiymət artımlarına qarşı qoyuruq. Və xüsusilə mən bunu qeyd etmək istəyirəm ki, iqtisadi göstəricilərin, xüsusilə orta aylıq əmək haqqı, işsizlik, minimum əmək haqqı, minimum istehlak səbəbi bu tip iqtisadi göstəricilərin doğru iqtisadi qərarların alınmasında və effektiv iqtisadi siyasət mexanizmlərinin formalaşmasında çox vacib rolu var. Yəni bizim malik olduğumuz datalar, bizim rəsmi statistik göstəricilərimiz reallığı əks etdirmirsə və real vəziyyəti göstərmirsə, bizim tətbiq etdiyimiz siyasət mexanizmlərinin də uğurlu olmaq şansı yoxdur. Ona görə də biz əgər uğurlu iqtisadi qərarlar qəbul etmək istəyiriksə, ilk növbədə real statistik rəqəmlərə çıxışımız olmalıdır və bu rəqəmlərlə üzləşməliyik. Məsələn, Azərbaycanda hazırda məşğul əhalinin təxminən 1/3-i kənd təsərrüfatı ilə bağlı məşğul olur. Söhbət təxminən 1,7 milyon adamdan gedir. Amma ölkədə məşğul əhalinin 1/3-i kənd təsərrüfatı ilə məşğul olsa da, kənd təsərrüfatının ümumdaxili məhsulda payı cəmi 5%-dir. Niyə? Məsələn, Azərbaycan qanunlarına görə pay torpağı varsa bir şəxsin, o insan işsiz hesab edilmir. Amma rəsmi statistika bunu göstərmir ki, həmin insanların nə qədəri doğrudan da bu torpağı istifadə edir, yoxsa yox. Və yaxud bəzi hallarda onlara verilən pay torpağının həcmi o qədər kiçik olur ki, həmin insanlar o torpaqdan istifadə etsələr belə öz minimum ehtiyaclarını qarşılaya bilməzlər. Məsələn, belə bir məqam qadınlarla bağlı var. Rəsmi statistikaya görə Azərbaycanda təxminən 650 min evdar qadın var. Amma biz bilmirik ki, bu qadınların nə qədər hissəsi doğrudan da öz istəyi ilə evdar qadındır, yoxsa iş tapa bilmədiyi üçün məcbur olaraq evdə oturur. Və bu 650 min qadını da biz işsiz hesab etmirik. Yəni tək işləyənlər yox, işləməyənlərlə bağlı da statistik göstəricilərdə bəzi qəribə məqamlar var. Biz bunu xüsusilə pandemiya başlayanda hiss etdik. Çünki bir çox insanın işi dayanmışdı və hökumət də müəyyən dəstək paketləri həyata keçirməyə çalışırdı. 2019-cu ildə pandemiyadan əvvəl Azərbaycanda işsizlik göstəricisi 5%-dən aşağı idi. Və bu bir il ərzində işsizlərin sayı Azərbaycanda 50% artdı. Yəni pandemiyadan öncə Azərbaycanda təxminən 250 min işsiz var idi rəsmi rəqəmlərə görə. İlin sonunda bu 376 minə yüksəldi, amma hələ də işsizlərin Azərbaycanda xüsusi çəkisi 7%-ə bərabərdir. Amma məsələn, digər alternativ hesablamalar bu rəqəmi şübhə altında qoyur. Məsələn, Azərbaycan qanunlarına görə uşaq dünyaya gəldiyi zaman onun valideynlərinə birdəfəlik sosial müavinət ödənilir. Və qanunvericiliyə görə əgər doğulan uşağın valideynlərinin hər hansı birinin rəsmi gəliri varsa, yəni rəsmi əmək haqqı alırsa, həmin o müavinət Dövlət Sosial Müdafiə Fondu tərəfindən ödənilir. Hər iki valideyn işsiz oldu, yəni rəsmi gəliri olmadığı təqdirdə isə bu dövlət büdcəsi hesabına ödənilir. Biz yenə rəsmi rəqəmlərdən görürük ki, 2019-cu ildə Azərbaycanda təxminən 140 min uşaq dünyaya gəlib və bunların 73 minini, yəni hər iki doğulan uşaqdan birinin hər iki valideyninin rəsmi gəliri olmayıb. Halbuki biz deyirik işsizlik 7%-dir. Təbii ki, mən iddia etmirəm ki, bu 50%-in hamısı işsizliklə bağlıdır. Bu həm də onu göstərir ki, Azərbaycanda çox böyük həcmdə qeyri-rəsmi məşğulluq var. Bunun özü də iqtisadi qərarların və istər sosial siyasətin, istər iqtisadi inkişaf siyasətinin həyata keçirilməsinə çox mühüm təsir etmə gücünə malikdir.
Bu baxımdan ən vacib amillərdən biri də əmək haqqıdır. Xüsusilə minimum əmək haqqı. Çünki minimum əmək haqqı insanlara layiqli əmək haqqının verilməsi, yoxsulluğun azaldılması baxımından vacib bir elementdir. Və ilk dəfə bu il Azərbaycanda median əmək haqqı açıqlandı. Bizdə hər zaman orta aylıq əmək haqqını ictimaiyyətə açıqlayırdılar. Bu dəfə median əmək haqqı açıqlandı və məlum oldu ki, Azərbaycanda median əmək haqqı 343 manata bərabərdir. Bu nə deməkdir? Yəni median əmək haqqı ölkədə ən yüksək əmək haqqıdan ən aşağı əmək haqqıya qədər olan sıralamada ən ortada yerləşən əmək haqqıdır və hazırda ölkədə 1 milyon 700 minə yaxın insan əmək haqqı alır. Bu deməkdir ki, onlardan 850 mininin rəsmi əmək haqqısı 343 manatdan aşağıdır və bizdə də hazırda minimum əmək haqqı miqdarı 250 manatdır. Yəni bu onu göstərir ki, minimum əmək haqqının ədalətli şəkildə təmin edilməsi ölkədə muzla çalışan işçilərin ən az yarısının rifahına birbaşa təsir imkanlarına malikdir. Digər tərəfdən Azərbaycanda minimum əmək haqqı sistemi ilə bağlı diqqət çəkən bir məqam budur ki, əksər ölkələrdə minimum əmək haqqının hesablanması iştirakçılığın təmin edildiyi bir şəraitdə olur. Yəni burada həm işə götürənlərin təmsilçiləri iştirak edir, həm həmkarlar ittifaqları işçilərin hüquqlarını müdafiə edir, həm hökumət öz təkliflərini verir. Və bəzi ölkələrdə bu parlament müzakirələri nəticəsində qəbul olunur. Amma Azərbaycanda bunu biz görmürük. Bu sadəcə bir sərəncamla müəyyən edilir. Ona görə mən düşünürəm ki, minimum əmək haqqının daha iştirakçılığın daha çox təmin edildiyi bir sistemdə tətbiq edilməsi Azərbaycan üçün daha yaxşı nəticələrə səbəb ola bilər. Digər bir məsələ də ona ibarətdir ki, Azərbaycanda regionlar və iqtisadiyyatın sahələri üzrə minimum əmək haqqı fərqlənmir. Məsələn, hazırda Bakı şəhərində rəsmi rəqəmlərə görə orta aylıq əmək haqqı təxminən 930 manata bərabərdir. Amma ölkənin əksər rayon və şəhərlərində bu göstərici Bakıdan 2, bəzən 3 dəfəyə qədər aşağıdır. Və belə olan təqdirdə mən düşünürəm ki, həm Bakıda, həm də regionlarda eyni məbləğdə minimum əmək haqqının müəyyən edilməsi bir o qədər də ədalətli deyil. Və yaxud bəzi sahələrdə minimum orta aylıq əmək haqqı 4 rəqəmlidir Azərbaycanda. Ancaq bəzi istiqamətlərdə bu 300-400 manatdır. Bu məqam da minimum əmək haqqının həm də sektorlar üzrə bölgüsünün əhəmiyyətini göstərir və minimum əmək haqqı ilə bağlı qeyd etmək istədiyim bir məqam da odur ki, 2000-ci illərin ortalarında Azərbaycan Avropa Sosial Xartiyasına qoşulmuşdu və bunun üzərindən təxminən 15 ildən çox bir vaxt keçib və həmin vaxt Azərbaycanın öz üzərinə götürdüyü öhdəliklərdən biri minimum əmək haqqının orta aylıq əmək haqqının 60%-nə çatdırılması ilə bağlıdır. Yəni hazırda Azərbaycanda orta aylıq əmək haqqı 713 manatdır və Azərbaycan hökuməti bu öhdəliyini yerinə yetirsə, hazırda Azərbaycanda minimum əmək haqqı təxminən 430 manatda olmalı idi. Yəni orta aylıq əmək haqqının 60%, amma hazırda bu göstərici 35%-ə bərabərdir, yəni təxminən 2 dəfə azdır. Əmək haqqı sistemi ilə yanaşı mən düşünürəm ki, minimum həddlərin, xüsusilə minimum istehlak səbətinin çox ədalətli şəkildə müəyyən edilməsi lazımdır. Məsələn, Azərbaycanda minimum istehlak səbətində bir ailənin bir günlük internet istifadəsi 1 saat olaraq dəyərləndirilir. Və yaxud paltonu minimum istehlak səbətində üst geyim olaraq paltonun 8 il istifadə müddəti olacağı göstərilir. Amma bunun nə qədər reallığa uyğun olub-olmadığı şübhəlidir mənim üçün və məncə bütün ictimaiyyət üçün. Eyni zamanda dünyanın bir çox ölkələrində minimum istehlak səbəti formalaşdırılan zaman burada tək qida xərcləri nəzərə alınmır. Burada istər təhsil, səhiyyə və insanların sosial həyatı ilə bağlı olan digər xərclər də nəzərə alınır. Ancaq Azərbaycanda belə alternativ xərclər minimum istehlak səbətinin formalaşmasında nəzərə alınmır və eyni zamanda bu hər il yox, 3 ildən bir yenilənir və mən düşünürəm ki, minimum yaşayış minimumu və minimum əmək haqqı kimi minimum istehlak səbəti də hər il yenilənsə, bu insanların davranışlarına və xərclərinə daha adekvat reaksiya ola bilər. Yəni istənilən halda ümumiləşdirsək, bildirmək istəyirəm ki, uğurlu iqtisadi qərarlar qəbul etmək üçün, uğurlu iqtisadi siyasət mexanizmləri formalaşdırmaq üçün bizə lazım olan ən vacib amil reallığı əks etdirən statistik məlumatlardır. Çünki bu rəqəmlər reallığı əks etdirmədiyi təqdirdə bizim həyata keçirəcəyimiz addımların da effektivliyi şübhə altına düşür. Ona görə də mən düşünürəm ki, iqtisadiyyatla bağlı hazırda atılmalı olan əsas amillərdən biri məhz bu real rəqəmlərlə üzləşmək və iqtisadi siyasətimizi məhz reallığı əks etdirən statistikanın üzərində qurmaqdan ibarətdir.
Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.